Azərbaycanlı MMA ustası Tofiq Musayevin növbəti rəqibinin adına aydınlıq gəlib. 33 yaşlı idmançı Bellator təşkilatının Dünya Qran Prisi çərçivəsində Rusiyalı Aleksandr Şabli ilə üz-üzə gələcək. Bu barədə sözü gedən təşkilatın saytında məlumat verilib. Qeyd edək ki, bu Tofiq Musayevin Bellatorda ikinci döyüşü olacaq. Təmsilçimiz daha əvvəl ötən ilin iyulunda Amerikalı Sidney Outlaw ilə üz-üzə gəlib. 27 saniyə davam edən görüş Azərbaycanlı idmançının parlaq qələbəsi ilə yekunlaşıb. Xatırladaq ki, Tofiq Musayev ümumən MMA turnirlərində 23 döyüşdə qüvvəsini sınayıb. 15-i nokautla olmaqla 19 dəfə rəqiblərinə qalib gələn Tofiq cəmi 4 qarşılaşmada uduzub. Musayevin növbəti rəqibi Aleksandr Şabli isə karyerası ərzində 25 döyüşün 22-sində qələbə qazanıb, 3 dəfə isə məğlub olub. Əlavə edək ki, martın 23-ü başlanacaq Bellator Dünya Qran Prisində Musayev və Şabli ilə yanaşı Osman Nur Məhəmmədov, Patricio Freire, Benson Henderson, Sidney Outlaw kimi döyüşçülər də qüvvəsini sınayacaq.